Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə İtaliya qazları haqqında danışmaq və bu cins haqqında bir neçə məlumatı vermək. Deməli, əziz izləyicilər, bu qazları İtaliyada bir adada bunları başlayıblar artırmağa. Düz 1975-ci ilə kimi. 75-ci ildən sonra artıq bunları terma şəraitində başlayıblar artırmağa. İtaliyada bu qazlar çox populyarlıq qazanıbdır. Sovet dövlətinə bu qazlar Çexoslovakiyadan gəlibdir. Deməli, bu qazlar çox gözəl qazlardır. Həm ət vermi baxımından, həm belə deyədim, yumurta vermi baxımından. Ətləri bunların deməli çox olur və çox az yağı olur. Yəni yağı az olur. Teyxə əti olur. Bir erkəyə deməli bunlarda 3-4 kişi bəs edir. Yəni yumurtalarının mayalı olması üçün. Ancaq yumurtalarının mayalı olması üçün bunlara su lazımdır. Yəni təbii ki, bütün qazlara su lazımdır. Qaz da ördəkdir. Ancaq bunlara xüsusi su lazımdır. Çünki bunların biraz yumurtaları elə də mayalı çıxmır. Yəni 70% mayalı çıxır. Bunların deməli əziz izləyicilər, yumurtasının çıxma müddəti 28-31 gün arası çəkir balasının çıxmağı. Saxlama müddət də 14 gün olur bütün qazlarda olduğu kimi. Və əziz izləyicilər, indi də istərdim bu qazların ət vermi çəksə haqda danışmaq və yumurta vermi haqda bir neçə məlumatı vermək. Deməli əziz izləyicilər, bunların deməli erkəkləri 7-8 kilo ət verirlər. Dişiləri isə 5-6 kilo ət verirlər. 2 aylığa artıq 3-4 kilo ət verirlər və deyilənə görə bunların ciyərləri çox böyük olur. Yəni ciyərləri 350-dən 400 qrama kimi çəksi olur. Yumurta verimi isə bunların 60-dan 80-ə kimi olur və hər yumurtanın qramı 150 qram olur, düm ağ rəngdə olur və bunlarda da kürt yatma ehtimalı olur, düzdür. Linda kimi belə hamısı, yəni şeyləmi, Linda da bilirsiniz ki, yatan deyillər də. Ancaq o bizim yerli qazlar kimi də hamısı yatmır. Yəni haradasa 50-60% bunlarda yatır və hətta biraz onlardan daha çox. Bax belə əziz izləyicilər, bugün də istədim sizə bu İtaliya qazları haqqında bir balaca məlumat vermək. Nə qaranlıq qazı kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağam ki, quşluqla bağlı sizin suallara cavab verəm və az da olsa sizə kömək əlimi uzadam. Yenə də hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videomuza like qoyun və bizi izləməyi unutmayın. Biz də hər gün yeni-yeni bir videoyla sizin görüşünüzə gələcək. Çox sağ olun, gələn görüşlərə dək.